Sabahın hayır demeye gelmiştim. Şeklini ləpələr yox. Mən elə sənin xəyalınla burada çoxmu yaşayacağım? Yasəmən. Görəsən mənim haqqımda nə fikirləşirsən? Nə fikirləşəcəksən? Heç harda olduğumdan özümün də xəbərim yoxdur. Yəni buradan bir qayıq, bir gəmi keçməyəcəkmi? Heç vaxt ağlıma gəlməzdi ki, Xəzərdə belə tərk edilmiş adalar var imiş. Qəribədir. Məni indi ölüm qorxusundan daha çox tənhalıq hissi vahimələndirir. Sevdiyin insanların əhatəsində ölmək özü bir xoşbəxtliymiş. Bunu dərk eləmək üçün ancaq tənha olmaq lazım imiş.